Azərbaycanda xüsusi karantin rejiminin müddəti iyulun 1-nə kimi uzadılıb. Sivir Azapı esnada xəbər verir ki, bunu Azərbaycan Respublikasının Prezidentinin köməkçisi, Prezident Administrasiyasının İqtisadi Məsələlər və İnnovativ İnkişaf Siyasəti Şöbəsinin müdürü Şahmar Mövsümov, quru sərhədlərin açılması məsələlərinə münasibət bildirərkən deyib. Prezidentin köməkçisi Mövsümov qeyd edib ki, quru sərhədlərin açılmağı ilə bağlı məsələyə bundan sonra baxılacaq.